Erməni kütləvi informasiya vasitələrinin məlumatına görə, Xankəndində 53 yaşlı Serqo Şakaryan açdığı atəş nəticəsində Dırnağərası yol polisini qətlə yetirib. Atəş açdıqdan sonra Şakaryan başqa bir Dırnağərası polisini təqib etməyə cəhd göstərib, o qaça bildiyindən canını qurtara bilib. Hazırda Şakaryan saxlanılıb. Qeyd edək ki, 10 noyabr 2020-ci il tarixli üçtərəfli byanata əsasən, Rusiya sülh məramlarının müvəqqəti məsuliyyət zonasında silahlı şəxslər olmamalıdır. Lakin görünən odur ki, silahlı şəxslər qalmaqla yanaşı həmin silahdan artıq özlərinə qarşı da istifadə edirlər.